Amerika Birleşmiş Ştatlarındakı Lowell Rəsədxanası və İspaniyadakı Galilei Milli Teleskopunda aparılan müşahidələrlə iki yeni planetin kəşf edildiyi açıqlanıb. Kəşf edilən planetlər yerdən 352 işıq ili uzaqlıqda günəşə bənzər bir ulduzun ətrafında dövr edir. Planetlərin günəşdən 1,5 metr dəfə daha böyük olduğu bildirilir və planetlərə Planet B və Planet C adlar verilib.